Ölkəmizdə son sutkada 32.591 nəfər koronavirusa qarşı peyvənd olunub. Operativ qərargahdan verilən məlumata görə, bununla da ölkəmizdə bugünə qədər COVID-19-a qarşı vurulan peyvəndlərin ümumi sayı 12.896.808-ə çatıb. Hər iki doza, yəni tam peyvənd olunanların sayı 4.780.286 nəfərdir. Booster doza adlandırılan 3-cü və daha artıq doza vaksin vurulanların sayı isə 2.623.773. Pozitiv nəticədən sonra booster doza peyvənd olunanların sayı 199.741 nəfərdir.